Azəri yurdumun hər yanı vətən. Vətəndə qədimsən mənə Şirvanım. Sənə gözün dikdi hər yoldan ötən. Doğmasan əzizsən mənə Şirvanım. Kimlər içməyirdi suyundan sənin. Müqəddəs yerindir bir saat sənin. Tarixin əzəldən dərindən dərin sənə canım fəda olsun Şirvanım. Sabir Seydəzim duası oldu. Alim Elnara avazı oldu. Yazar Əzizəmin anası oldu. Sənə canım fəda olsun Şirvanım. Kimlərə olmadın sən daha ibrət. Ariflər yetişir, çoxalır diqqət. Sazı sinəsində o aşıq şərbət, şeirlərin qoşur sənə Şirvanım. Könül sazım, duruşə gəlib dinlənir. Duyğularım sözlərimə bələnir. Şairlərin sözü ilə fərqlənir. Oğul Nevkin, sənə fəda Şirvanım. Oğul Nevkin, sənə fəda Şirvanım.